Nəsimi rayonunda 3 avtomobil qaçıran və 1 marketdən oğurluq edən şəxslər saxlanılıblar. Nəsimi rayonu polis idarəsinin 19-cu polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində bir neçə gün əvvəl rayon ərazisində yerləşən marketlərin birinin pəncərəsini sındıraraq ora daxil olan obyektdən 834 manatlıq müxtəlif növ tütün və şirniyyat məhsulları, habelə kassadan 20 manat pul uğurlanmaqda şübhəli bilinən İmişli rayon sakini Zaur Gözəlov saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, Zaur bu ilin aprel ayında həmyerlisi Şəhriyar Musayevlə birlikdə Nəsimi rayon ərazisində atalma məqsədi olmadan müxtəlif şəxslərə məxsus 2 VAZ-2107 və 1 Ford Transit markalı nəqliyyat vasitələrini qaçırıb. Hər iki şəxs ifadələrində etdikləri cinayətləri etiraf ediblər. 07 qaçmışıq, sürmüşəm, ona heç bir ziyanım deyil maşına, yolda qaçmışıq. Belələrdə Ford olubdur Transit. Mən maşında sürmüşü, yolun qanına atıb getmişik. Sonra bir dənə Almarket'a girmişəm, tək Almarket'dən uğur qoymuşam. Zaurla 3 dənə maşın götürmüşü, aparıb sürmüşü, getirib qoymuşuq yerinə. Bundan əlavə Zaur bir dənə Markətə girib, ondan mənim xəbərim olmayıb. Bir dənə Ford olub, 2 dənə də 07 olub. Onlar barəsində Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. İstintaq əməliyyat tədbirləri davam etdirilir.